dinleme. Sponsorlar Bizon ve Belaçka. Neyi var babak pulum var? Qabağıma çanal çaldıram, təqqir eləyirəm. Bilirsən, qudurmuşam da, bildiyim qudurmuşam. Qardaşıma sıra zəng eləmişəm ki, aslan, dur gəl ayaqlarıma, gör nə qədər pulum var ha. Neyirsən az? Ha, sənin başın xarabdır. Ha, sən min dəfə demişəm ki, o bıçağı dəmirə, taxtaya zada vurub eləmə. Onunla ət doğruyuruq, onunla kartoşka soyuruq, onunla 100 dənə iş görürük. Körürəm adamın oğun ağzını. Şirvan, bu bıçağın ucuna ət 6 ay bundan qabaq dəyib. Ətdən çox stulun ayağına dəyir. Üzümə bax, iş dalınca gedmişdi. Nə oldu, tapdın? İşdən çox iş var yeganə. Halal olsun, sənə Şirvan tapdım. Yox, deyirəm ki, işdən çox iş var, amma mənlik iş yoxdur. Ha, qız, hana gedəm, təcrübə istəyirlər. Getdim ki, parkovçik işləyim. Dedilər ki, təcrübəm var, dedim, yox. Dedilər, onda get təcrübəsi olan gəlsin. Ha, mən başa düşmürəm, bu təcrübəni yığmaq üçün gələk işləyəsən ki, bu təcrübən olsun da. Of, Şirvan, of! Al əlinə taxtanı, iş də həyətdə, olsun sənə təcrübə. Bezdim mən. Vallah çıxıb gedəcəm, mən bu evdən. Hara gedirsən, ha? Atoğu xarabasına getməyə yol pulun var, gedəsən. Ayrılanda da içəri bizim üçün pul lazımdır da, burdan Atoğu gilə getməyə. Amma yeganə, pul məsələsini təxminən həll eləmişəm. Çeriz qardaşım. Qardaşıma deyirəm, qaqa, pul ver, özü də vəzifədə işləyir bu dəqiqə. Çıxardır, şap-başap sayır. O qədər pulu görəndən sonra gedəsən dədiyon xarabasına, yoxsa yox. Sağ ol. Şirvan. Ha? Deyəsən, bura asan xidmətdir. Niyə? Gördün aşağıdakı növbəni. Ayrıq, nə asan xidmət? Bir dəqiqə dayan, indi görək də. Mən sənə o boyda yerlərə işə düzəltmişəm. Axırıq zəvə düzəltdim sənə o otelə, o İsmaili rezorta, resepsiyonda işləyirdim. Görsən, oradan da qovuluyurlar səni. Deməli, özünü mərifətdə apara bilmirsən. Get, qeyd elə, onladın, qeyd elə. Carinin ilk sizdən planla salonu xəbər verəcəklər sənə, get. Çox sağ olun, Aslanım. Sağ ol. Özünü tərbiyəli apar. Yeri. Gör ver bir dəqiqə, ayqəndi sənə çəkəm. Ha, bir-bir. Ha, bir-bir, ey görəm, mənə. Çəl görəm, çəl. Ha, vətəndaş bir-bir, ödən anda, bir-bir. Mən sakinçə yoldaşımın yanında dayanacaq. Aslan məlum. Buyurun. Adınızı, familiyanızı, atanızın adını qeyd edin, vətəndaş. Məmmədov Şirvan Aslanın qardaşı. Haqqa, elə danışır ki, tanımadın, mənəm də sən doğma qardaşın Şirvan. Can, nə tərsən? Vətəndaş. Ola bilər ki, məmurla vətəndaş arasında hansısa bağlar ola bilər. Bunu heç kim istisna etmir. Amma bu sizə heç bir halda rəvac vermir ki, mənim qəbul otağımda durub qaqa, maqa, mənəm, odur, budur, bu kimi ifadələr işlədəsiniz. Buyurun, özünüzü təqdim edin, probleminizi deyin. Problemim odur ki, mən işsizəm də, bilirsən də özün. Şey, onlar bir söz deyim. Tamam, sizə söz verəndə danışarsınız da, xaric edəm. Soxulmuşsunuz otağa, durmuşsunuz orada, mənə heç nə demirəm. Hörməsi deyilirsiniz, hələ danışmaq da istəyirsiniz. Hər şeyin həddi var axı. İşsiz. Deməli, ötən illə müqayisədə, 2021-ci ildə ölkəmizdə işsizliyin faizi azalaraq 5%-ə düşmüşdür vətəndaş. Artıq biz cari ildə işsizliyin tam aradan qaldırmasına çalışırıq. Hal-hazır ki, vəziyyətdə demək olar ki, 5% olduğunu nəzərə alaraq hər 20 nəfərə bir nəfər işsiz var. Bu, elə o bir nəfər mənəm də. Gördün, mənə deyir də. Qardaşım, mənim fikirləşini. Çox gözəl və çalışacaq ki, o bir nəfərlər də ümumiyyətlə olmasın, işsizliyi tam aradan qaldıraq. Aslan məlim, indi olar bir söz deyim. Hanım, sizə söz verəndə danışarsınız da.
Girdiniz içeri, üstelik başlıyorsunuz. Olar bir söz deyim. Olmaz elbette. Buyurun vatandaş. Böyle. İmam mı ne ona bu münasebet? Danlıyorlar seni. Buyurun vatandaş, tamam edin. Bilirsiniz Aslan Mellim. Bəli. Ümumiyyətlə bu indi işsizlik yani deyəndə mən iş əslində birisi məni ayqaqa mən sən kimi elə şeyləb cümlələr düzü qoça bilmirəm də. Mən acından ölürəm ha Allah. Mən sizi başa düşürəm. Çox gözəl. Ümumiyyətlə bura qəbula gələn insanların çoxu ümumi problemin adını hallandıra bilmirlər. Və səbəb də bunu gətirirlər ki, mən acam, mən üşüzəm və yaxud nəyəm. Statistikalar göstərir ki, ümumiyyətlə araşdırmalar da onu göstərir ki, bugünə qədər heç kim, heç bir nəfər olsun belə mədəyə günlərlə qida əlavəsinin getməməsi səbəbindən dünyasını dəyişməmişdir. Yəni, belə bir fakta rast gəlməyib, ona görə sizin burada loru şəkildə mən acam ifadəsi inanırız gəlmədi. Düz başa düşün. Bəs biz neyniyək? Evimizdən su damır, təmirə də pulumuz yoxdur. Xanım, sizin də problemi, sizin ki, ola bilər ki, sizin bir yerdə qeyd elə. Sizin adınız nədir? Yeganə, Məmmədova Yeganə. Məmmədova, yoldaşınızdır. Bəli, bəli. Yeganə. Bəli, Murtaza qızı. Murtaza sakin. Murtaza. Murtaza nəyə gülürsən? Ciddi. Hazır. Hə, var. Obraz. Bato. Onda bunların ikisinin yoldaşındır. Bəli, bəli. Bir ailə kimi qeyd elə bunlar. Adı nədir? Adı Məmmədova Yeganə. Yeganə. Bəli, Murtaza qızı. Murtaza. Kimə? Murtaza. Murtaza. Elə bir ki, bir tərəfi Ərdəbildən də. Aydın oldu, Murtaza. Hə, deyin, təmir nə məsələdir sizdə? Evimizdə su damır, təmirə də pulumuz yoxdur. Su damır. Deməli, xanım, mən sizə statistika ilə bir cavab verim. Sosial rifahı aşağı səviyyədə olan insanların evlərinin təmirinə kömək məqsədi ilə büdcədən ayrılmış vəsait. Bu il artıq biz o vəsaiti xərcləyib bitirmişik. Cari ildə çalışaram ki, sizin həyat yoldaşınızın da burada. İndi söz vermirəm. Çalışaram ki, cari ildə olmasa, 2023-cü ilin payız aylarında sizin evin təmir məsələsini illik proqrama daxil edeyim. Və sizin o təmir məsələnizi aradan qaldırım. Hal-hazırda təmirsiz evlərin sayı demək olar ki, bizdə sıfır səviyyədədir. Çox nadir hallarda o evlərə rast gəlir. Əgər sizin ev varsa, qeydiyyatı al. Üzr istəyirəm, elə o nadir halda deyilər, bu bizim evdir. Görsən, bak, qardaşım bizi fikirləşir. Görsən, bak, kitaba da saldırdı, bak. O qıza kitaba saldırdı bizim evimizi. Hə, qeyd elə onların problemi. Amma ürəyin istəyir, mən gəlim elə özüm burada işləyib də sənə dəziyyət edir. Bu, o qızın yerinə mən gəlim işləyə bilərəm. Burada çətin nə var ki? Gəl, elə ona verdiyim maaşın yarısını mənə versən, bəs eləyim. Mən sizə bir şey qeyd edeyim. Buyurun. Bu xanım mənim katibəmdir. Evet, çok güzel. Nəinki bu müəssisədə, bu idarədə müəyyən işlərin aparılmasında böyük töhfələr var. Eyni zamanda bu xanımın faydalı iş əmsalı çox yüksəkdir. Və qeyd edeyim ki, sizə... Nə var ki, mən o eləyə bilmərəm? Mən indi sizə... Hazır. O nə var ki, mən eləyə bilmərəm, onu elə deyim. Vətəndaş, çox xahiş edirəm. İşə töhfəsi çox yüksəkdir və o xanım elə şeylər bacarır ki, siz onu bacarmışsınız. Bacarsanız belə, siz mənim qohumumsunuz, qardaşımsınız. Mənim özümə ayıb olar ki, mən onu sizə təqdim edirəm. O da qarır ki, mən edə bilmərəm onu. Mən indi sizə qeyd edirəm. İşə töhfəsi çox yüksəkdir. Və o xanım elə işlər bacarır ki, siz onu bacarmarsınız. Hətta bacarsanız belə, siz mənim qohumumsunuz, qardaşımsınız. Mənim özümə ayıb olar onu sizə tətbiq eləmək. Ona görə xahiş edirəm. Hətta bacarsanız belə,
Mən onu sizə tətbiq eləyə bilmərəm. Çünki siz mənim doğma qardaşımsınız. Bəli. Bu mümkün deyil. Biz hansısa bir Avropa ölkəsində yaşamırıq ki, mən onu sizə tətbiq eləyim. Bəli. Və yaxud başqa nəsə işlərlə məşğul olmuram. Sizin probleminizi qeydə aldı xanım. Sizin ev məsələniz cari ilin payız aylarında çalışacağım o təmirini həll elətdirək, öz həllini tapsın. Aynen. Söz vermirəm, amma çalışacağıq. Bütün komandamızla çalışacağıq. Aynen. Çünki biz ciddi işləyirik. Oldu. Buyurun, gedə bilərsiniz, növbədə adam çoxdur. Çox sağ olun. O qız ştangistdir. 100% ştangistdir. Dəqiqə, mən başa düşdüm. Düşmən qolum qırıqda, ştangı qaldıramıram. Qardaşım istəməz, axı mən ştangı qaldırıb qolum tezdən qırılsın. Oldu, qaqa, sağ ol, görüşürüz. Sol yerinə qoy. Sağ, faç üstə, faç üstə. Ay, qız, düş qabağa, düş qabağa. Ay, qız, çək üstə, ne dağılır? Buyurun. Ya, girdiyi yerdən sıfak istəmir. Gəl. Bunu mən heç nə başa düşmədim. Qardaşın niyə bizlə deputatlığa namizəd verənlər kimi danışırdı? Görsən, bax, yecanə, sən başa düşmədən, amma mən söhbəti tutdum. Qardaşım arada mənə göz qaş eləyirdi. Daha başa düşürdü, göz qaş eləyirdi qardaşım mənə. Düzdür, ola bilər gözdə çöp düşüb, amma mən bilirəm ki, gələn aya bizim məsələ həll eləyəcək. Heç nə, bunu da dua eləyək, gələn ay kimi yağış yağmasın. Yağmasın da. Buyur. Bravo Aslan. İradə bas, İradə bas. Çox çox özür istəyirəm. Aslan yox, Aslan müəllim. O mənim qardaşımdır. Mən 5 dəqiqə onun yanında oldum. Mən bildim ki, onunla necə danışmaq lazımdır. Mən bilirəm onunla necə danışmaq lazımdır. Gəl. Oo. Gəl, keç. Dedin axıra məşi kimi gəldi, buraxmasın balam. Özün yoxun yoldan aralı nədir sana? Aslan! Bəli, vətəndaş. Bu qız kimdir? Katibəm də Nuranə xanım. Çıx bayra, ver dəftərini mənə. Ver Nuranə, ver. Narahat olma. Söndür gözdə, narahat olma. Bunu razı reçinə zadına bax. İşləməyə gəlib, əlbirlə özün göstərməyə gəlib. İradə, düz eləmişsən. Əsəbləşdirmə məni Aslan. Bugündən Aslan, sənin katibən mənim xalam oğlu bu akşındır, tanış ol. Güvəndiyim, inandığım insandır. Bundan sonra bu burada işləyəcək. Eşitdin məni? İradə. Bəxtər mənim axsaqqalımdır. Mənim qaynatam olmaqla yanaşım mənim böyümdür. Amma bu, sən indi mənim bakarsan işimə müdaxilə edirsən. Elə düzdür, mən Nurənə xanım götürmüşəmişsən. Sən elə bilirsən katib elə tək sənət sünətlə olur. Burada 1000 dənə iş var. Burada çayı var, suyu var, bunun otağı təmizləmək var. Elə olmur axı bu qaqa bunları eləyə bilməyəcək axı. Aslan, narahat olma. Qız səliqəsi var. Çayımı da verəcək, otağımı da yığışdıracaq, bütün işləri də görəcək. Xalı oğluya bax, xalı oğluya bax. Vaxt varıdır. Qızlar oğlanları xalan oğlu deyib qorxudurdular. Sənin xalan oğluna, bax, bunun üstünə bir iki ildə düşməsəniz, bu xala qız olacaq. Allah Allah. Git işinlə tanış ol, bax, gör nə lazımdır. Baba, qorxma, sənətləri ver. Özün də sağımda dur, həmişə sağımda dur. Gəl, nə iş olanda sağında durasın. Yaxşı, çay deyəndə çay verəsən, su deyəndə su verəsən. Üzündə təmizlə sabahdan, yaxşı. Yenə köynəklər zatda geyinmədi fil günündə. Narahat olma, İradə. Mən işin gedişatın, qaydaların başa salacağım, hər şey eləsin, yaxşı. Aslan, sən ifi boş bıraxmaq olmaz. Atamın adına söz gətirəcəksən. Mən Baku müəllimin adına heç vaxt söz gətirmərəm. Narahat olma, İradə xanım. Qara, özür istəyirəm, Aşin. Sən də götür bunu. Get üzünü qırx, qəşək köynək ki, yeri bir baxımsan, yeri, belə yeri, belə yeri. Bunu rəhərdən yaxşı vurdur, elə bu işləsin bu. Yeri qırdı, ay yox, hep sonra yeri, ay yerinə get, dənə yerinə get, mən tapışırıq. Yaxşı, gələm məndə. Nurhan, o yeri ver, o qədə oturacaq orada. Otursun. Şirvan, incimem. Qardaşımın gözün pulu örtüb. Hə, mənim də o qədər pulum olsa, mənim də gözümü örtərdə o pul. Hə, bilərdim, hə, yecanə, yuxuda görürəm ki, nəyi var, babak pulum var. Qabağıma çıxanal çaldıram, təqqir edirəm, bilirsən, qudurmuşam da, bildiyim qudurmuşam. Qardaşım asana zəng eləmcəm ki, hə, aslan, durur gəl ayaqlarıma, gör nə qədər pulum var, hə. Gözüm bağlanıb da. Ac qarına fantastik yuxular görürsən. Özü sənin gözünü bağlamaq üçün belə çox böyük məbləğə ehtiyac yoxdur. 20 manatla söhbət bağlanır. Doğrudan, diska bəmə gəlməz 20 manatla. Sən bu 100 manatın 1 manatın paskası başın var orada. Hə?
Alo. Bəli, özü də aslan mənim. Mən olan yerdə xəqanı kimdir? Hələ bəd, sən mənə burada deyirsən xəqanı mənimlə danışıcam, onunla danışıcam, onunla danışıcam. Şu, sən şey elə, mənim özümlə görüş, mənim özümlə görüş, gör məni bəs eləyir, narahat olma. Yox, o rəqama mümkündür. Qardaş, mümkündür. Başa düşürsən, mümkündür. Mən öz doğma qardaşım mənə ağız açdı, mən ona həll eləmədim. Sən mənə deyirsən, alınar. Mümkündür. Nə qədərə ki, uşaq döyürsən ki, nə qədər olur? Bir baraqlandana dostun, tanışın yoxdur. Tupayalım. 15 kilo almaya həll eləyərik. Bu nə mangol adamdır, deyirəm 15 kilo alma, yəni 15 min, nə deyir 15 min pul verirəm, hələ 15 kilo da alma verim üstündə. Qaqa, ürəyində bir rəqəm tut. Tut. İndi onu vur ikiyə. Oradan o 3 kilonu çıx. Aysa, o qalanı gətir, onu həll eləyək. Mənim özümə... Olar, olar, olar. Problem yoxdur. Gəl, yaxşı. Biz kəlmə danışırıq, biz ayıbdır, biz kişiyik. Oldu, sən də pütöy ol. Adam gələcək, yanımı bıraxarsan. Yer, yer. Narahat olma, sən görürəm yaxşı oğlansan, özdə ağzı pütöy oğlana oxşursan. Problem yoxdur. Mən sənin məsələni də atdırdım qabağa, orayla da özüm danışdım. Özləri bilirlər nə var, nə yox. Gətməsən üstündədirmi? Ver, ver onu. Şey olsun, mən də tək özüm döyləməyəm. Mən də ora verirəm, sonra başqasına verirəm. Ona görə problem yoxdur. Saydın özün. Qalanı da göndərmişsiniz də, orada sonra verərsən, hə, yaxşı. Narahat olma, sən rahat get, biz indi onu əl eləyəcək, elə onu ləzzətli qaqan eləyəcək, ruhları da incinəyəcək, yaxşı, sən yaxşı olansan, əl eləyəcək. Tərpəməyəm, xüsusə əməliyyat, rüşvət 2022, əyləşin yerimizdə, əyləşin. Bunları gətirin görüm. Aldığınız bunlar alın. Burada da almışsın, heç yana aparmamışsın. Qoy üstə, qoy üstə. Alın, hər həmsə bir dənə ətini için. Beynimiz açılsın, müş olsun. Mən həmişə demişəm də, Siyavuş kollektivin qeydinə qalan adamdır. Biz onu işitim, halım əla oldu. Siyavuş bu iş bilir də, necə aparmaq lazımdır. Mən Siyavuşla işimi əvvəlcədən danışmışam. Maaş plus biz o, maaş plus biz o. Sizin gözünüzdən axan bir damla yaş, özü çörəkli, içinmiş olsun. Yavuş, öpürəm səni. Dur. Sağ ol, bırak. Məsbaxan, mən sizi dünyanın ən məşhur mərsidiyəni eləyə bilərəm. Necə yani?
Speçol istənib? Ha? Nədir? Nəsə saxladın? Ha, görmürsən adamı. Alo, nə? Adama görə maşını nəsə saxladın? Bəyəm, yaz xatçı buradır. Gəlmə, məmək sağ oğlum, burada ol. Qaqaş, nə olur? Haydi, böyrümdən bəş sancar. Həkimsiniz? Ay, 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 sən dünya nə xoşbəxt adamsan. Gör sənin qabağıma kimlər çıxıb. Salamat adamsan. Nə olub, qaqaş, nə? Harun ağrıyı, deyəkinə. Böyrün ağrıyır, laf ölümcül vəziyyətdəsən. Ölümcül vəziyyətdə olan adama bir dənə söhbət edeyim sənə. Baş ağrısı deyil, böyrək ağrısı da problemdir. Ölümcül ağrısı olana həkimdən də yaxın bizik, qərdəş. Hətta biz həkimdən də üstünük. Çünki əlaçsız qalanda ən axırda bizim üstümüzə gələcək. Sağ ol, bara, ləzzətli. Nə yaxşı, sizə Allah yetin. Qaqaş, deməli, haradasa bir dənə soğab iş görmürsən ki, indi biz sənin qabağına çıxdıq. Söhbət yox. Ay, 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 yaxşı da gəl görməyək, xəstə, oturaq maşına, gəl, gəl, gəl. Davay da qabaq boşdur. Gəl. Qaqaş, bir dənə gir, ginə bax. Otur, otur. Ha, gir bir təyə gir, ayaqı da qoy, ginə çəri. Mən qoş qalmışam belə oğkar ha. Mən arvad paltarı giyinim, kişi paltarı arvadım, finqasını giyinim, donunu giyinmədim. Hayır, belə də yaxşıdır. Deməli, narahat olmayın. Ha, bu şans insana ömürdə bircə dəfə verilir. Ha. Diqqətdən qulaq asın. Əli. Bu yasda partlatdısa və salam şutamı ömrünüzün axırına qədər yaşaya bilərsiniz. Yox, əgər yox, onda gedin ölün sürünün. Şavuş, nə danışsan? Ölən Bill Gates'in qohumudur? Bill Gates kimdir? Bill Gates. Bill Gates'in bəyəm belə nə pulu var, bəyəm de. Bizim qohumlar o vaxtı girin, kar tutdular, getdilər də Amerikaya da. Gedmişlər də Bill Gates ilə meclisə. Nə vermişdi ola, bəyəm? Amerikasində bir daha pəncərə. Yox, nə pəncərə? Nə window da? Ay, ay, ay. Şəhərsiz bunu. Ay, bir dəqiqə dayanı. Bu ölən adam bugünkü yasın sahibləri Bill Gates'dən də üstün adamlardır. Başa düşürsün sən. Məsələn mi o? Mənə. Müəllimin adı nə idi? Firuz. Firuz müəllimin qohumlarından da ölən. Kimya müəllimidir? Ay, nə kimya müəllimidir? Gör bu necə müəllimdirsə, kimya müəllimi də buna müəllim deyir. Sən başa düşürsün. Ay, bunlar dolları istədib, nəm salfetka kimi əllərində istifadə edən adamlardır. Başa düşürsün nə deyirəm? Bəs nə? Elementani, elementani. Pristav tələqinə ki, ha. Bu boyda yer ondur da. Yox. İndi bərənçinə bir 100 dənə, 200 dənə yeri var da. Bu şüştün. Xırda gəlməsin, ne sənə yeri? Bırak, eşitirsən mən. Mən hər ehtimala göz damcısı götürdüm. Tökəcəm gözümə, normal nağlayacam, şır haşır. İşi belə gic-gic söhbətlər eləyəcək üstü, süfrə açım oturaq. İşim gücüm var, mənim. Hələ bibim gilə gedəcəm ağlamağa. Aa, nöşün, rəhmətə gedib bibin, can. Allah rəhmət eləsin. Allah rəhmət eləsin, acil versin. Ay, yox, nə rəhmətə gedmək? Borç pul işləyib gedim biraz ağlayım ki, inansın da. Ay, ay, mən də deyirəm nə deyirəm, mən də deyirəm nə deyirəm. Diqqətlə qulaq asın mənə, bu söhbətdən bacım buradır. Feyruz müəllim bizim hamımızdan tək və tək görüşmək istəyir. Bəli, qulaq as, qulaq as. Oyla görüşürsünüz. Bizim necə güclü yaz qrupu olduğumuzu ona sübut eləyirik. Başa düşdünüz deyirəm. İndi pis çıxmasa onu təkbətək istəsə, yavuş gəl sən biləndir, ya sən düzün bilirsən. Xanımlar da dobro versələ, birinci mən girərəm içəri patladım əgə. Yaşar, yaşar, yaşar. Mən elə arxayın olduğum adam sənsən. Birinci sən girməlisən. Və salam, sakin. Sizi oturun, oturun, yaşar sən girin. Yox, yox, elə dur. Həmişə birinci bu deyir. Hayırdır, Yaşar, Yaşar, bunlara cavab ver, Yaşar. Qardaş. Ay, seçkini eləyirsən, az yavuş. Qarıxma. Getdim mən. Oldu, Yaşar, get, get, get. Narahat olmayın, hamımız bir-bir cirətsiz müəllimin yanına. Yaşar, nə salı etkən da yox. Sami, kim Firuz? Allah can sağlığı ver. Buyur, qardaş. Yaşar. Ay, can. Sən barında mən çox eşitmişəm. İllə Allah məclis aparsan. Mən? Allah canlarını salamat eləsin. Yəni, yalan deməz də hər halda. Pis çıxmasın, mənim apardığım məclislərdən bütün kənd kəsəyi danışır da. Yəni, o dərəcədə yəmmə. Necə olur elə? Necə olur? Yəni ki, ben məsələ bir kənə məclis aparmışdım. Ələnçinə bir dənə ağlamək ağlamışdım ki, rəhmətli girmişdi nəvəsinin yuxusuna. Qeytib demişdi, sənə boyu yerə soxum. Bunun nə yaxşıdır ki?
İndi onun elə bir ki, bizim aləmdə öz mənası var da. Yəni, necə ki, indi siz bu iş sahəsində yəni bilirsiniz nə var, nə? Bizdə də öz mənası var. Yəni ki, əsas odur ki, ulağı mən qovuşdurmuşam da. Yəni, ucuna ağlamaq ağlamışam. Halaldır sənə. Sağ ol. Neyini, ağlayayım bir dənsiz üçün? Yox, gedə bilərsən. Gedeyim, sağ ol. Allahsın, nə əcəb sas ektirməm sizdə o qədər pulun qabağını. Yəni, sadəlik, sadəlik. Feruz müəllim, komandamızdakı başqa uşaqları deyə bilmərəm, amma şəxsən məndən tam arxayın ola bilərsiniz. Yəni, məclisi tək apara bilərsən, ha? Eyib olar ki. Mənim repertuarımda elə mahnılar var ki, yasla toyu paralel aparıram. Burada deyibləri xeyirlə şər qardaşdır. Məsələn, nə mahnılardır? Röyan bütün mahnıları mən yazmışam. Biz onunla necə işləyirik? Birinci mən yasla oxuyuram, cəmaat ağladısa, deməli ki, bu mahnı tutacaq. Oldu sana. Oldu. Dur, gel. Hə, gedim də. Firuz müəllim. İminlə siz müəllim deməyə bilərsiniz. Yaxşı, Firuz qardaş. Qardaş nədir? Belə sözlər etməyin. Yaxşı, atam, gör nə deyirəm. Mən bu işdə neçə illik təcrübəm var. Özümdən də oyanasını tanımıram. Lüboş şəraitdə də ağlaya bilərəm. Sənin tərifə ehtiyacın yoxdur. Mən səni çoxdan da izləyirəm. Bəyənirəm. Çox sağ olun, var olun. Mən gedə bilərəm də. Yox. Belə şey olar, ha? Qəriblə, Firuz mən nəsibə baş-başa ağlayırlar da. Nə olacaq? Şəhəl olur da. Hə, hə, hə. Qaçınma fikir verə. Bəlkə elə işi ilə bağlı bundan nəsə nümunə istəyir. Ona görə biraz geç çıxırlar. O nümunədən bizdə də var da. Bizdən nöş istəmir. Yox, nəsə uzun çəkdi bulanın söhbəti. Açmadı məni. Açmadı məni. Peki, bir dənə girəsən özün. Firuz məlimi yana girsən. Mümkündür. Öçdüysən, Siyavuş, böyle zonlu girməyin əndə. İbinə qapını dökkinə, bəlkə deyəcək ki, hə? Mənim kəsim üstə gökdü, ay, alıb. Sən qızsan da ki, görsən nə olacaq, gidinə bir dənə çərdə. Çox çəkdiyə bu yer. Məncə də, gedim onu baxın. Git deşikdən bax, qapının deşikinə gör, neyinirlər. Nəsbəxan, çay içəsiniz. Verirəm. Nəsbəxan, mən sizi dünyanın ən məşhur mərsiyyəni eləyə bilərəm. Necə yəni? Deyirəm, yəni sizin şeirlərinizə kitab çıxartmaq üçün sponsor ola bilərəm. Başa düşmədim. İstəyirəm, məni saxsınlar. Bu nə danışır, hə? İstəyirəm, küməsə maşın alım, evin təmir eləyim, belə balalarımın boğazından kəsim yedizdirim. Sən utanmırsan, ailəli adam. Bu nə təklifdir? Yenə də subay olsaydın, cəhənnə fikirləşərdim. Buna bax, ey sən. Ay qız, ailə ayrı, sən ayrı. Köhnə qanunun hökmü, təzə qanunun qüvvəyə minənə qədərdir. Ay da, bilmirəm, sənə atam deyim, qardaşım deyim, babam deyim. Ala, bana sənə xəbərdarlıq eləyirəm. Bizim təhlükəsizlik siqnalizasiyamız var. Bir dənə sol cahargahda ağı deyirəm, dökürəm uşaqları bura, səni biabır eləyirəm, bildin? Buna bax, sən mi? Ay qız, sən fikirləyə əldən vermə belə fürsəti. Ay da, mənə deyəsən, sən Siyavuşla səhv salsın, ha, qaqaş. Görək kim yanacaq? Ay, yekə, eşşək, sən bir dəqiqə dayan, tək gəlir də, bax. Niyə oynayıram də? Gözə bir dəqiqə, yaz sakazıdır. Bax da. Alo, Siyavuş. Bizim söhbətimiz alınmadı. Nə bey, ölən mənim həyata marağımdır, mənim həyata eşqimdir. Ona da bir ağlayan tapılmadı. Bizim söhbətimiz tutmadı. Yox. Sən ölməyəsən, bu yasda at qaz getdi. Həmin bu meclis? Allah bilir, nəsibə kişiyə nə pis təklif eləyib ki, o da əsəbləşib. Yusuf, vay, indi nə inəcək? Nə mən girim? Bu, bir dəqiqə dayanır.
Ben bilirim ne eləmək lazımdır. O maşında böyrəyi ağrıyan var idi ha. O bu vaxtda sağ qalmaz. Gedəyil onu əməlli başlı ağlı yağın. Nə deyirsən? Neyse yavuş, onun plozu həkimi gedir. Dədə, biz onun yoldan iş gedir. Gəl, nə deyirsən, o deyir. Mən eşsən, problem yoxdur. Da yaşa gedir. Həkim 1000 manat istəyir, 2000 istəyir. Hə, biz 5-10 manata qane olan adamlarıq. Gedir, gel, ənə axsaqqa bu işin sənsən. Ne düşün odur? Düş qabağıma, düş. Düşün. Qızı gözləməyin. Gözü gələcək. Hacı baba, inşallahın ne olur, neyse böyle biter görünürsen ya. Uzun söhbətdir, o sənlik deyil. Çok uzundur. Bilirsən nə boyda uzundur, çok uzundur. Ya onda sə bu bomba Belçika tumlarından getireyim. Rahat çitliyə sən mənə söhbəti öyle görək ne olur. Gələ, mən ax xoş deyirəm, ax çitliyəcəm. Sən qara duzlu. Getdik. Yer qoyublar da nə açmağa. Deməli, bana belə oldu da, söhbət ümumi bana belə oldu. Ve sonra? Hala tüm qutar diye, hala sonrasını mən sənə danışmaq üçün, sən gerek yenə də gedəsən. Bu bomba Belçika tumlarından gətirəsən, başa düşsən necə? Hala bunun dadı üçün, bunun duzu üçün ölürəm də mənim qardaşım. Amma sən bir söz deyim, bunu yiyəndə bilirsən ki, bunun istehsalında keyfiyyəti əsas tuturlar da. Ala taydın sen derdin hele bomba beyaz katumları derdiymiş ki. Gözce gedim getirim. Gel. Gelende biraz sok götür ha. Söhbet uzun da hele. Acı baba. Geldi dene. Öz ayağıyla geldi çıxdı. Gel kardeş hoş gelmişsin. Ay həkim siz hardan bildiniz ki burada xəstə var? Var. Əgər yoxulsa pul para, uşaqla getmə bazara. Tün düşəcəksən azara, çox qaralar qana kasım. Tün düşəcəksən azara, çox qaralar qana kasım. Sən ləzzətlidir. Sabah gəlmişim bir də xiyar satmışam, kök satmışam. Görsən, sən bu qardaşın gül olmayanda işimiz nətər şıpıltı ilə gedir. Elə bir kimi mənə qardaşım ki, sənə də bacın gildir. O qoyru çox da şey eləmə. Mən toba hərdən qatıb qarışdırıram bu qohumluq əlaqələrin. Mən bilmirəm kim kimdir. Bunu hara qoyum mən? Qoy burada nə? Hə, ora qoyacam. Ay, buna da başım çatdıyır mənim. Sümüklərim necə sızıldayır. Sümüklərin sızıldayar da. Dedim de o buz kimi arağı içmə. Ay nədir senin lentin yenə də dolaşdı. Az. Hə. Gecə saat 12-də gətirib qabağıma o 5 gündən qalmaq xaşı qoyanda bilmirdin ki mən arağı içəcəm. İçməyin cəhənnəmə çıxıb çölə. Akulalar oyaqdı, yatmayıb. Qışqırmağı nə idi? Ay qız, daha bəxti gəldik çatıq düş aşağıya. Ay dədə, salam eləyəcəm. Salam. Bananı dik qoyacaq, gəlin görsün. Az ə. Hər hamısın. Deyirəm deyəsə biz yoxuduq, alverimiz yaxşı gedir. Üzvət demək kimi olmasın, toba hə. Elə bir ləpürüzə xeyir yoxdur. Sabah tezlərindən alınır, sabah tezlə adam xiyar satar. Təsəvvür mən xiyar da satmışam. Nə qarmışam? Neynəmsin? Kampaniya eləmişəm, hə, kampaniya eləmişəm. Nə kampaniya eləmişsin? Dinən biz də biləyik də. Deyim bunlar, hə? Didədədi. Elə bir kampaniya eləmişəm, hə? Alan baş al, qaydan baş ödə. Bildin nətər? Pılın sıra azalmıyorum, ben öyle bir malı atıram maşına. Gidme Rüzübiyana, Şəki, Qax, İsmail, şeyden, İsmail'dan var, Balakən. O yolu gidme. Geçsin, yesin içsin, qaydan başı pılın verəcək. Sen başın harap bu. Nuna. Bəlkə bu Balakənə gedən, Zakatalıya gedən, qaydan da İsmailli yolu qayıtmadı elə. Kürləmir yolu qayıtdı, ondan nətər olacaq? Mən nə edirəm, mən malı verəndə mən söküşümü qoyuram. Uşu özü bilə, onun özündən asılıdır. Can, gör. Baba, sən nə öskürsən? Qəstələnmişsən? Öyle, bacı öyle. Baxmıyor. Aç kümra, nəhün qardaşıma baxmırsan ha? Ay qız, mən sən qardaşına yaxşı baxmasaydım, 32 yaşında qara ciyərinə vərəm olardı.
Az mı bilmeyene, ak kübra. Az verem, kara ciğerde olmayene, ak ciğerde olur. Ay, başı sıkım yeriz mi? Bu ne lan? Ak ciğerde, kak karadı, kak karadı. Hayır, hayır, bir dakika, burada ben emza çıkak koymuşsunuz. Aga, boğazımı öldürür ben Azer, boğazımı öldürür. Elə bil ki, kimse benim yüzüme babat söyüş söyüm. Ama uda bilmirəm, bilhassa yabancındayım. Esas o da, sen o mədən o sövüşü həzmirəsin. Udmaq problem deyil, barmağın ardına basa sandala gedəcək. Sen narahat olma, Hacı baba. Mən o vaxt baytarlığına məşğul olmuşam. Buraya ailə, mən sənə ağzına baxım, sənə deyəcəm. Çıqa tut. Biraz yekə açdın, ha? Ne oldu? Toba hesat görünmür. Qapqaradı bu. Azər, qapqara olar da soyuq olub, sümüklər sızıldı, beli də ağrıyır, ağrıyır, ağrıyır. Hesat. Bəlkə qulucdu. Qulucdu? Bəlkə də. Hə? Sən nəyi çox istəyirəm mən? Bu bitkəsən, amma hər şeydən başın çıxır. Halaldır sən. Düppədüzdür, qulucdu. Mən də, mən də qulucdu. Qəşə qulucdu tutdum. Ha. Üzü döndər vana, üzü vana. Ha. Əli at başın dalına. Əli at başın dalına. Beləncə qıracam. Ha, yavaş ol, ha, yavaş. O əlim çatmır. O nə boyda olmuşsan ha? Ha, qoyunda yat bəqədmə, səni beləncə rahat tuturdum, yəni. Ha, bacın, bacındır da, bacın, bacın. Reha, mənə gör, bir sən necə baxır. Gəl, eləncə tutmayacam onu, beləncə eləyəcəm. Ha, ha, ya. Əli salıyan o, əli. Yavaş elə, baba, yavaş. Ehtiyatlı ol. Üç deyəndə atacam səni. Ha, ha. Bir. Ha. İki, iki yarım. Canava dönürüm. Gittik. Buyur, gitti kişi. Dur kaldım cavan yaşında. Narahat olma, narahat olma. Ay Allah, kardeşim, siz kaldın. Hekim çağır. Edine gözü döyürsen, çağırdın hekimi. Hekimi çağır da. Hekim! Hekim! Adı ile yok, sen gel, sen gel. Sen gelim. Getdi, getdi kişi. Acı baba, getdi kişi. Şaşımdaki əzəmətə bax ya. Əzəmət doğru, o əzəmətdir. Hər nədsə dənə bax, gəldi dənə, öz əyəqi ilə gəldi, çıxdı. Gəli qardaş, xoş gəlmişsən. Ay həkim, siz hardan bildiniz ki, burada xəstə var, var, var. Ay xanım, nə xəstə, mənə pendir lazım, sizdə pendir var. Pendir də var. Pendir, buyur. Siz kardeşime göre gelmemişsiniz ki? Aa. Kardeşim ölür, ne olur kömeyle ay doktor. Siz vızı vermişsiniz? Yok, yok. Ay yok hanım, ben boynunuza vızı var dedim, bana peynir lazımdır. Ay yok, peynir yok, ölür burada, motel peyniri yıkılıp ayağımdan. Ay yok, bana peynir lazım, yok. Peynir var sizde. Yok, peynir yok, yok ben, bana ben, istemeysen. Yok, ben boynunuza gelirim, yok, apara bilmem. Seni karacık indi Azer. Azer, ne söyle de, ne söyle de, ne söyle. Ne söyle diyen de, onda keçek. Türk əzare var yantına. Keçi, keçi. Mal kimi de bu, üz üstə fırlat. Uzadat. Üz üstə uzadat. Çıx kürəqin tahtala, yoldaşı sənsən. Keçək. Na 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 na.